ədəbiyyatda var olmaq sözünü demək üçün iri həcmli romanlara ehtiyac yoxdur. Guy de Maupassant'ın yaradıcılığı bunun bariz nümunəsidir. O, müasir fransız ədəbiyyatına qısa hekayə və kiçik həcmli roman janrını gətirən adam kimi düşüb. Onun ən məşhur əsərlərindən biri Əziz Dost romanıdır. Əsərin qəhrəmanı avantürist Georges Duroy-dır. O, Əlcəzairdə xidmət edib və orada başqalarının pulunu mənimsəməyə adət edib. Fransada isə belə yaşamaq mümkün deyil. Cibində cəmi 3 frank olan Duroy təsadüfən dostu Charles Forestier ilə rastlaşır. Forestier varlı və ürəyi açıqdır. O, Duroy-nu nahara dəvət edir. Naharda Duroy-nun müharibə haqqında danışdıqları hamının diqqətini cəlb edir və onu jurnal rəhbərinə təqdim edirlər. Məsləhət görülür ki, o danışdıqlarını yazsın. Onda isə heç nə alınmır. İlk məqaləsinə dostunun həyat yoldaşı kömək edir. Duroy özünü hamıdan yaxşı tanıyırdı. O bilir ki, ən güclü silahı qadınları məftun edəcək qədər yaraşıqlı olmasıdır. Buna görə də o dostunun həyat yoldaşını da özünə aşiq edir. Amma avantürist bununla kifayətlənmir. Bir gün o eşidir ki, jurnaldakı müdiri qızına milyonlarla qiyməti olan cehiz verəcək. Duroy bu xanımın da ürəyini alır. Parisin bütün varlı insanları onun toyuna gəlirlər. Toyda iştirak edən filosof isə deyir ki, gələcək hiləgər insanlarındır. Guy de Maupassant'ın Əziz Dost əsəri, avantüristlərin hiləgər metodlarından qorunmaq üçün əsl əyani vəsait rolunu oynayacaq kitabdır.